Ermənistan bu versiyada necə kənarlaşa bilər? Maraqlıdır. Brüssel platforması ardınca digər görüşlər oldu və günlərin bir günü dedi ki, Fransa prezidenti gəlsin, iştirak eləsin, mövcud vəziyyəti bilə-bilə. Azərbaycan tərəfi də haqlı olaraq buna etiraz elədi. Fransa prezidentinin olduğu yerdə bu görüşlərdən bağlı heç bir müzakirədən söhbət gedə bilməz. Ermənistan bunu bilir. Növbəti dəfə prosesdən hansı cür yayına bilər, əlində hansı bəhanələr var? Aydın məsələn ki, Ermənistan fərqli bəhanələrdən istifadə eləməyə çalışır. Məsələn, gəl Fransanın müdaxilə olmasını istədi, prezident Macron müdaxilə olmasını istədi. Gəl status məsələsini gündəmə gətirməyə çalışdı. Gəl sülh məramlarla bağlı əlavə deyək ki, illəri gündəmə gətirməyə çalışdı. Gəl belə deyək ki, məsələn, Zəngəzur dəhlizini tanımamağa çalışdı və s. Amma burada əsl məsələ ondan ibarətdir ki, Ermənistan tərəfinin istəklərinin asıl olmayaq bölgənin bir reallıqları var və bu reallıq ondan ibarətdir ki, bu region, Qafqaz regionu hal-hazırda yeni geopolitik reallıqda çox əhəmiyyətli bir regiondur. Belə ki, mərkəzi yol, orta dəhliz, Çin ilə Avropa arasında bu ərazidən keçir. Bu ərazinin enerji resursları çox önəmlidir, neft-qaz resursları çox önəmlidir. Ona görə də bölgədə əgər sülh yaradılması lazım olacaqsa, buna Vaşinqton da Britaniyada kifayət qədər dəstək verəcəklər və Ermənistan düşünürəm ki, sonda bu şərtləri qəbul etməyə məcbur olacaq. Biz təbii ki, təkcə sizinlə yox, digər siyasi şərhçilərlə də danışacağıq proqramın gedişatında. Bu maraqlı bir mövzudur və mövzuya müxtəlif rəylər var. Məsələn, beyin mərkəzinin adını unutmuşam. Foreign Policy bir proqnoz vermişdi ki, Azərbaycanla Ermənistan arasında növbəti bir müharibə gözlənilir. Bu müharibə qısa müddətdə olacaq, amma kifayət qədər dramatik olacaq və onu da vurgulamışlar ki, Azərbaycan hazırda həm hərbi baxımdan, həm də diplomatik baxımdan Ermənistanla müqayisədə çox yüksək bir səviyyədədir və bu lokal müharibə Azərbaycanın bütün istəklərinin həyatı keçməyi ilə yekunlaşacaq. Turab bəy, maraqlı bir proqnozdur. Əsaslar nədir belə bir proqnozun verilməyində? Sizcə doğrudan da mı bu son toqquşma olacaq, əgər baş verəcəksə? Düşünürəm ki, burada tərəflərin hərbi potensialı nəzərə alıblar. Baxın, Stockholm Sülh İnstitutunun araşdırmasına görə Azərbaycan 2019-cu ilə qədər hərbi xərclər üçün, büdcə xərclər üçün təxminən 20 milyard dollara yaxın bir vəsait xərcləyir və son bir neçə ildə də 10 milyard dollara yaxın bir vəsaitin xərclənməsini düşünsək, Azərbaycan ümumiyyətlə hərbi xərclər üçün 30 milyard dollara yaxın bir vəsait xərcləyir. Bu isə Ermənistan büdcəsinin, hətta hərbi büdcəsinin yox, Ermənistan dövlət büdcəsinin bir neçə qatıdır. Aydın məsələ ki, Azərbaycanın 30 milyardlıq hərbi texnologiyası, texnikası, müasir silahları qarşısında və Azərbaycanın xüsusi təlim keçmiş, xüsusi təyinatlı qoşunları qarşısında Ermənistanın müqavimət göstərəcək gücü yoxdur. İstənilən olası bir müharibədə Ermənistan çox böyük fərqli Azərbaycana uduzmağa məcburdur. Yəni, bunu ən son 12-14 sentyabrdakı bu sərhət münaqişələri göstərir ki, Ermənistan Azərbaycan qarşısında duracaq hər hansı bir gücü yoxdur. Burada yeganə müvəqqəti Ermənistanı xilas edən məsələ yenə də Rusiya sülh məramlarının bölgədə yerləşməsidir. Ancaq Ukrayna münaqişəsinin taleyinin asılı olaraq o sülh məramların Ermənistanı nə qədər qorumağa könüllü olması və nə qədər istəkli olması dəyişə bilər. Ola bilsin ki, burada məsələ tək Ukrayna müharibəsi ilə bağlı olmasın, eyni zamanda Rusiya ilə Ermənistan arasındakı fikir ayrılıqları da bu məsələdə xüsusi rol oynasın və belə olan halda aydın məsələ ki, Azərbaycan uyğun zamanı gözləyəcək və əgər sülh prosesi ilə Azərbaycan şərtləri yerinə yetirilmirsə, uyğun məqam gəldiyi təqdirdə Azərbaycan antiterror əməliyyatlarını bərpa edə bilər. Təbii olaraq belə bir sual yaranır ki, Ermənistan bilə-bilə ki, növbəti toqquşma olsa, yenə də bu toqquşma ona baha başa gələcək, yenə də böyük itkilər həm şəxsi heyət baxımından, həm hərbi texnika baxımından bu cür fəlakətlərlə nəticələnəcəksə Ermənistan üçün. Təbii olaraq sual yaranır ki, bəs niyə sülhə gəlmir? Yəni, mən bu suala sözün açığı hələ ki, konkret bir cavab tapa bilməmişəm. Bizə Ermənistan çalışır ki, hansı şəkildə bu prosesi uzatsın və düşünür ki, bu prosesi uzatılması Ermənistanın əlinə yarayan argumentlərə gətirib çıxaracaq. Məsələn, nəyə çalışacaq? Deyək ki, bizim müharibə real döyüş əməliyyətləri bitən kimi bir sülh müqaviləsi imzalasaydıq, Ermənistan məcbur olub bizim bütün diktə etdiyimiz şərtləri qəbul etməli olacaqdır. Ancaq zamanı yayıldıqca artıq Ermənistan hətta bir çox şərtlərin fərqli anlaşıldığını, fərqli şəkildə olduğunu interpretasiya eləməyə çalışır. Yəni, biz fərqli manipulyasiyalara şahid oluruq. Nədir? Məsələn, üçün deyək ki, Zəngəzur dəhlizi ilə bağlı deyirlər ki, Ermənistan fərqli sərhəd qapılarını azıb istifadə edə bilər. Və yaxud
Qarabağlı bağlı məsələ deyirlər ki, Ermənistanla Azərbaycan ateşkəsi dayandırmamış, ancaq deyək ki, Qarabağdakı separatçı rejimin belə deyək, Ermənistan kontrol edəmir. Məsələn, biz açıq şəkildə tələb edirik ki, bütün erməni silahlı birləşmələr Qarabağ ərazisini tərk eləsin. Onlar deyirlər ki, biz yeni çağırışçı göndərmirik, yəni gənc əsgər göndərmirik. Ancaq orada ermənilərin yerli özünü müdafiə ordusudur, ona biz qarışa bilmərik və yaxud deyək ki, buradan muzullar kimsə könüllü şəkildə kontrakt imza alıb gedə bilər. Yəni, bu cür şərtlərlə aşındırmağa çalışırlar, müqavilənin dəyərini, gücünü fərqli deyək ki, azaltmağa çalışırlar. Eyni zamanda beynəlxalq dəstək gözləyirlər. Çünki birisi Qarabağ müharibəsi bizə kifayət qədər uğurlu bir tarixi zamanda həyata keçirildi tamamilə. Hər şey sallanmışdı və heç bir belə deyək, əsaslı beynəlxalq güclər bu prosesdə Azərbaycana çox da mane ola bilmədilər. İndiki halda isə Azərbaycanın bu prosesdə belə deyək, müəyyən qədər ümumi danışıqların uzanması və s. Ermənistanın yenidən özünə uyğun bir şərait formalaşmasına zəmin hazırlaya bilər. Ermənistan düşünə bilər ki, bu müddət ərzində müəyyən hərbi güc toplasın, deyək ki, ordusunu yeniləsin, hərbi, deyək ki, maliyyə olaraq yusulanı bərp eləsin, beynəlxalq aləmdə özünə müttəfiqlər tapsın, Azərbaycan müttəfiqlərinin zəifləməsinə çalışsın. Məsələn, Türkiyənin, belə deyək, Pakistan və İsrail mövqələrinin hansı şəkildə zəifləməsi, Ermənistan müttəfiqlərinin isə güclənməsi növbəti mərhələdə ola bilsin ki, onlar hansısa dəstək sağlaya bilər. Onlar sadəcə bunu zamana yaymağa çalışırlar. Azərbaycan tərəfi isə qəti şəkildə artıq yekun olaraq sülh müqaviləsinin imzalanmasını və bunu zamana yayılmamasını istəyir.